Oğlum işləmir, təzə gəlib əsgəridə. Kızım tələbədir, işləmir. Yəni heç bir yerdən bizim dolanışığımız yoxdur. Evim də yoxdur. Torpağım da yoxdur. Əlimizdə də arayış var ki, 1993-cü ildən 2000-ci ilə qədər Xəzər sanatoriyasında qeydiyyatsız məskunlaşmışdır. Üç siyahıda adımız sıxıbdır, ailə başçısı qardaşım gedir, anam yerlidir. Deyirlər ki, 93-cü ildən 2000-ci ilə qədər mənim atam qeydiyyatsız yaşayıb burada. Amma 2000-ci ildə qeydiyyata düşübdür. Onu əsas göstərərək deyirlər ki, siz Ağdam sakini gedirsiniz, Ağdam məcburi köçkünü yox. Ağdam sakini gediriksə, mən şəxsən öz adımla razıyam. Ağdamı versinlər, qeydiyyatda olduğumuz yerdə versinlər, mən gedib Ağdamda yaşayıram. Hansı ərazi üzrə? Ağdam rayonu Üzeyir Hacıbəyov küçəsi 45. Yəni, bəli, işğaldadır. Mənim də şəxsi təsdiqimdə. Anam da gedib ora qeydiyyata düşübdür. Qardaşım da orada qeydiyyatdadır. Biz getdiyi Ağdamda oradan araş gəlməli idi. Araş gətləndə şəhər soveti dedi ki, burada qeydiyyatda deyil. Burada qeydiyyatda olmadığımız halda. Nəyə görə bizə şəxsi təsdiqəsi vermişsiniz oradan? Xanım, bu araş. Bu araş verilir Qurbanov Hüsniyyə Sıraz qızına. Ondan ötürü ki, Xəzər sanatoriyasının 106-cı mənzilində yaşayır, Ağdam köçkünüdür. Əgər biz Ağdam köçkünü deyiliksə, bizə ev düşmürsə, bu arayışı bizə kim veribdir, niyə verib? Mən şəxsən burdan Azərbaycanın birinci xanımı Mehriban xanıma müraciət edirəm. Ay Mehriban xanım, sizin əl üzrədir, siz analar anasınız, siz yetimlər anasınız. Bəs mən iki uşaqla xəstədən mən harada məskunlaşmalıyam? Prezidentimizə müraciət edirəm, İlham müəllim. Mənim bu cavanlarıma rəhm eləyin. Mənim bu körpələrimə rəhm eləyin. Mənim axı heç yerdə mənim dolanışığım yoxdur. Heç yerdə mənim imkanım. Mən kvartal da qala bilmərəm. Mən nə tək çıxım qalım. 250 manatla, o məvacimlə mən ev kirəsi verim. Mən işıq pulu verim, qaz pulu verim. Uşağımı dolandırım. Mən bura gəlin gəlmişəm, 17 ildir. Onlar bura gələndən nə su olmuyor. İşıq olsa da su olmuyor. Nə içməli, o bir su olur, amma içməli su əvvəldən olmuyor. 2 ildir bir burada əziyyət çəkirik, zülüm çəkirik. Qaynanam da burada dünyasını dəyişir. Heç bir ay keçmədi, qaynatam dalınca rəhmətə getdi. Bizə deyirlər, siz qaşqın deyilsiniz. Necə yəni, bunun knişkasını düzəldə bilməmişik. Bizim knişkamız yoxdur. Ona görə bizi köçürtmürlər. Məktəb keçib gedib Kürdaxanıya. Üçü də evdə qalıb. Biri 10-da oxuyur, böyüyür. İkincisi 9-da, ayın ikisi, iyunun ikisi imtihan verməlidir bu uşaq. Mən aparıb getməyə imkanım yoxdur ki, aparım bu uşağı bir dərsinə getsin. Özü də oxuyan uşaqlardır. Böyük qızımın diplomu var. Hal-hazırda orta məktəbdə iki dənə, biri fərqlənmə, biri diplomu var. Yarışda diplomudur. Birinciliyi qazanır. Mən istəyirəm, mənim uşaqlarım oxusun. Köçək gedək bizdə, burada nə qədər yaşayab üzülümdə. Su yox. Ya içməli, ya öbürsün. Kəsiblər. Deyilə ayın bir də ışığı da keçirdəcəyik. Burada yaşamaq mümkündür səngə.